Və sizə bir dənə də qayda öyrədim. Böyük çıxmasını öyrətmək. Həmişə demişəm ki, öyrədim deyəndə, yəni məsumlar bizə bunu öyrədir. Mən yox, mənim o səlahiyyətim yoxdur. Öyrədim deyəndə onları nəzərdə tuturam. Belə bir qayda var. Hansısa bir yaxşı iş görmək istəyirsiniz. Hansısa qərar vermişsiniz ki, bir işi görün. Harada görsünüz ki, sizə çətin gəlir, çox maneə var, bilin ki, xəzinə oradadır. Şeytan gəlir hansı əməldən daha çox gücünü səfərbər edir. Bilir ki, orada daha çox qazanacaqsan. Məsələn, qərar vermişsən ki, sabah filan kəsə yardım eləyəcəm. Gördün ki, yardım çox ağır gəlir. Bil ki, burada nəsə var, burada bir fayda var. Dedin ki, bu gecə durub, biraz sübh namazından 15 dəqiqə tez durub namaz qılacam. Gördün ki, yox, yapışdırıblar səni yatağa, qalxa bilmirsən, heç cür, bil ki, Allahın xəzinəsi oradadır. Hansı əməliniz ciddi müqavimətlə rastlaşırsa, hansı xeyir işinizə görürsünüz ki, maneə çoxdur, onu eləmək çətindir, bilin ki, orada Allahın xüsusi rəhməti var və şeytan orada insana daha çox mane olur.